Adamla nəşriyyatı, check-up 6, sınaq imtihanı, 1-ci sinif sual 1. Hansı şəklin adındakı heca sayı düzgün verilib? A bəndindəki şəklə diqqət edək. Burada radio şəkli verilmişdir. Radio sözünün heca sxeminə baxaq. Ra, di, o. Gördüyümüz kimi şəklimiz 3 hecalıdır. Yəni şəkildə verilən əşyanın adı 3 hecalıdır. Amma burada 2 heca verilmişdir. Deməli, bu doğru deyil. B bəndində televizor şəkli verilmişdir. Televizor sözünün heca sxeminə diqqət edək. T, L, V, zor. Televizor sözü 4 hecalı bir sözdür. Amma burada 3 heca verilmişdir. Yəni, bu da doğru deyil. C bəndində göbələk şəkli verilmişdir. Göbələk sözünün heca sxeminə baxaq. Gö, bə, lək. Bəli, gördüyümüz kimi göbələk sözü 3 hecalı sözdür və burada da şəklin adının heca sxemi 3 olaraq göstərilmişdir. Yəni, bu doğrudur. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.